Gəncənin Hac kəndindən salamlayır sizi, istirahət məkanından sizi salamlayır. Doğrudan da baxın necə gözəl və maraqlı bir yerdir həqiqətən də Hac kənd. Baxın əziz dostlar, gözəllik doğrudan da insanın görəcəyi ən gözəl şeydir. Əziz dostlar, Akı dayı səki gətirir ki, uşaqlara yedirir, özü yiyib. Burada bir körpü var, doğrudan da keçməsi çox çətin bir körpüdür. Gərək yavaş-yavaş deməli buranı keçəcək. Baxın, necə su axır. Əgər bu suya düşsək, bu suyun axını ilə gedə bilərik. Doğrudan da dərinliyi də var bəzi yerlərdə. Əziz dostlar, artıq demək olar ki, Göygöl ərazisinə bu deməli podiumlardan yenə gəldik, çatdıq axır ki. İndi gəldik, burada Ağdamdan öz dostumuzla qarşılaşdıq əziz dostlar. Nədəsən, nə var, nə yox, xoş gördük. Səməd müəllim də əziz dostlar, Ağdam çay evinin rəhbəri Səməd müəllim burada görmək xoşdur bizim üçün. Necəsiniz? Təsadüfə baxın əziz dostlar. Necəsiniz Səməd müəllim, xoş gəlmişsiniz bura. Salamatçılıqdır, yaxşı dər şey. Şot TV-yə nə deyə bilərsən? Şot TV tamaşaçılarına. Var qardaş, şad olun. Günü-gündən irəli gedirsən inşallah. Bundan da yüksəklərə qalxasın. Sən buna layiqsən. Çox sağ ol. Təşəkkür edirəm. Allah razı olsun. Özünə yaxşı. Sağ ol. Gözüm bir demən, olur şimdi bir demən. Ömür keçir, gün keçir, demən olmaz bir demən. Salam əziz dostlar, hər birinizi salamlayıram. Axşamınız xeyir olsun. Artıq axşama doğru gedirik və biz yolumuzu Şəkidən saldıq. İndi biz Şəkinin giriş qapısı adlanan yerdə durmuşuq. Görək Şəki şəhərində bizi hansı sərgüzəştlər gözləyəcək. İrəliyən dəqiqələrdə siz onu da izləyə biləcəksiniz. İnşallah Şəkidə görüşərik.
Əziz dostlar, inanın burada suyun şırıltısı adamın qulağını batırır. Həqiqətən də çox maraqlı görüntülər yaşayırıq Hacı kənddə, əziz dostlar. Baxın, suyun necə sürətlə axmağını görürsünüz. Həqiqətən də çox maraqlı görüntülərdir. Sərinliyinə isə söz ola bilməz. Həqiqətən çox sərinlik bəxş edir məhz ətraf bölgələrə. Dostlar, indi biz Hacıkənddə, deməli, çox maraqlı bir yerlərdəyik. İstirahət mərkəzidir. Uşaqlarla, balacalarla gəzintiyə çıxmışıq. Dayıoğlu Xəyyamla birlikdə. Ümidcan, necəsən? Biz də oya çıxaq, biz də oya. Biz də oya çıxaq, ora nasıl çıxaq biz, abi? Bax, görürüz, burdan necə çıxmaq olur. Bura çıxmaq olmaz axı. Mən oradan yıxılıyam. Yıxılarsan oradan. Hə, sən oradan yıxılaysan. Ümid, nə dərsən? Ümid, nə dərsən? Yaxşısan? Sən nə dərsən olur? Yaxşısan. Dostlar, inanın bu dağı deməli, qalxmaq bir dərddir, düşmək də bir dərddir. Əgər uşaqlarla gəlirsinizsə, ümumiyyətlə, iki dərddir. Görürsünüz. Baxın. Sənin toyunda bax belə kabakçı olacaq, ət doğruyam. İnşallah. Mamamla, həyat o. Baxın, əziz dostlar, gözəllik doğrudan da insanın görəcəyi ən gözəl şeydir. Əziz dostlar, istirahətimiz tam qaydasında davam edir balacalarla. Ümidcan, necəsən? Ay, Ümid. Ha, nə qaysan? Bu tərəfə. Ümidcan, bura bax, kameraya bax, Ümidcan. Kamera elə, kamera elə. Əlini kameraya. Eləməyəcəm. Eləməyəcəksən, niyə? Eləməyəcəm. Səbəb nədir bəs? Səbəb. Səbəbi olmalıdır da eləməməyin. Denən, əmin, ətərsən. Ümidcan. Ümin, ətərsən.
Yaxşı, sən nə tərsən? Yaxşı ol, əmican. Bura haradır? Burada qala. Burada qala? Əziz dostlar, hərəsinin əlində bir dənə telefon var. Yalnız bu uşaqları telefon vasitəsilə sakitləşmək mümkündür. Başqa cür yolu yoxdur. Belə deyirəm, əmican. Yəni, bir kət telefonlarla da görmələr bazıyım. Sən, valla, sən telefona baxmaq qaydanın yoxdur. Sən telefona baxa bilmirsən. Valla. Bax, bax, belə fırra bax, belə fırra bax, valla. Ağzına. Çabak, ona da ver diye, sağa da ver, mağa da ver diye. Çiğne. Ümit, sen hoşun geldi. Nədən söyləmir? Ümitcan bu gün danışmaq istəmir. Nədən söyləmir? Əziz dostlar, Akit ayı səki gətirir ki, uşaqlara yedirir, özü yiyir. Kebap yiyeceğim. Ye sen ne kebap yersin? Kebap. Dene, o kadar mı yetersin? Ben az dostlar devam edeceğim inşallah başka bir kadrlarla. Az dostlar burada bir körpü var. Doğrudan da keçmesi çok çetin bir körpüdür. Gerek yavaş yavaş demeli buranı keçecek. Baxın, necə su axır, əgər bu suya düşsək, bu suyun axını ilə gedə bilərik, oradan da dərinliyi də var bəzi yerlərdə. Ümit, kameraya bax, Ümit. Əl elə. Ümit, bax, qorxuray ona görə. Baxın, əziz dostlar, ehtiyatla keçmək lazımdır. Aha, axır ki də keçdik. İndi biz gedirik uşaqları yerləncəkdən yerləntməyə. Biraz yeri dəyişiblər deyə kürrəşiblər. Fikirləşirlər ki, bura haradır belə? Bizim bilmədiyimiz bir yerdir. Təbii ki, uşaqlar hamısı Bakıda deməli mərtəbəli binalarda, navastrolkalarda qalan uşaqlar gəlib belə təbiətin qoynunda, belə dağların birləşdiyi bu məkanda nə edəcəklərini bilmirlər təbii ki, amma baxın, artıq yavaş-yavaş öyrənirlər. Uğurcan. Ümitcan, yaxşıdır. Ya, xoşun gəlir. Ha? Kameraya bax, Ümitcan, ora bax. Bax. Uğurcan, sən necəsən? Yaxşı. Xoşun gəlir? Həcə. Həcə. Olsun. Yenə. Hələ siz başımıza çox oynatacaqsınız bu gün bizi. Haradan hara gətirmişsiniz bizi? Bəli, əziz dostlar, bizim deməli Hazırkənd sərgüzəştlərimiz davam edəcək. Növbəti videoda görüşərik. Hələlik.
Əziz dostlar, bu dəfə sizi Göygöldən salamlayırıq. Əziz mənim YouTube həmkarlarım, YouTube izləyicilərim, hamınızı salamlayıram bir daha. Sizi Göygöldən, bu təbiətin gözəlliklərinin bulunduğu bu gözəl məkandan salamlayırıq. Baxın, necə gözəl təbiəti var doğrudan da Göygöldən. Təbiət Göygöldən heç nə gizlətməyib. Demək olar ki, bütün yaşıllıqlar burada hakimdir, əziz dostlar. İnsanlar nəinki Azərbaycandan, hətta deməli Türkiyədən, Rusiyadan, Ukraynadan və Avropa ölkələrindən də məhz Göygölə gəlib istirahət edən, şəkil çəkdirən insanlar çoxdur. Doğrudan da çox gözəl və maraqlı yerdir Göygöl. İndi biz də ilk dəfə olaraq Azərbaycanda bir çox yerlərdə olmuşuq, ancaq Göygöldə olmamışıq. İndi deməli Göygöl ərazisinə daxil olduq və indi piyada Göygölün deməli o sahilinə düşəcəyik birazdan. Birazdan davam edəcəm. Əziz dostlar, demək olar ki, artıq biz Göygöl ərazisinə çatmışıq. Artıq gördüyünüz kimi, baxın buradan Kəpəz Mehmanxanası, Göygöl Mehmanxanası, Murov Mehmanxanası və digər ərazilər işarələnib ki, göstərilir. Oradan da təbiətin bu gözəlliyi insanı valeh edir. Həqiqətən. Göygöl, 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 elimin gözəl qızı. Göygöl, Göygöl, bəxtimin danıldusu. Sənə heyran olmuşam. Əziz dostlar, artıq demək olar ki, Göygöl ərazisinə bu deməli podiumlardan yenə gəldik, çatdıq axır ki. Doğrudan da təbiət həqiqətən də valeh edir insanı öz gözəlliyi ilə. Bütün turistləri, eləcə də azərbaycanlıları eyni zamanda. Bəli, doğrudan da bura gəlmək lazımdır, mütləq lazımdır. Demək olar ki, indi insanlar baxın necə gözəl burada istirahət edirlər. Göygölün ərazisi burdan tamamilə görsənir. Göygöl, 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 Göygöl. Dağ başında piyalə, Göygöl, Göygöl, sahili lalə, lalə. İndi gəldik, gəldik burada Ağdamdan öz dostumuzla qarşılaşdıq, əziz dostlar. Nədənsən, nə var, nə yox, hoş gördük. Səməd müəllim, əziz dostlar, Ağdam çay evinin rəhbəri Səməd müəllim burada görmək xoşdur bizim üçün. Necəsiniz? Təsadüfə baxın, əziz dostlar. Necəsiniz, Səməd müəllim, xoş gəlmişsiniz bura. Salamatçılıq, yaxşı dər şey. Şot TV-yə nə deyə bilərsən, Şot TV tamaşaçılarına? Allah uğurlu, arqada şad olam, günü-gündən irəli gedirsən, inşallah bundan da yüksəklərə qalqasan, sən buna layiqsən. Çox sağ olun, təşəkkür edirəm, Allah razı olsun. Bəli, əziz dostlar, doğrudan da sürprizlər davam edir Göygöl ərazisində. Öz yaxın dostumuzu da burada gördük. Ondan da salamlaşdı, o da öz ürək sözlərini bildirdi. Təşəkkür edirəm, doğrudan da cənab prezidentə xüsusi təşəkkürlər düşür ki, bax belə gözəl bir təbiətin qoynundan olan gözəl bir yeri bizə təqdim edibdir, açıbdır. İnsanlar üçün hər kəs bura gəlir, istirahətin, necə deyərlər, davam etdirir, əziz dostlar. Doğrudan da çox maraqlı görüntülər var və gözəlliyə hakimdir məhz Göygöl ərazisi. İndi yenə də baxaq. Baxın. Azərbaycan gözəli, qara göz, ala göz, göy göz, gözəli, Azərbaycan gözəli.
İnsanlar, herkes burada gelirler, istirahat edirlər, sərinlər və şəkil çəkdirlər, əziz dostlar. Bütün Show TV tamaşaçıları, istər Azərbaycanda, istər xaricdə bizi izləyən hər kəsi məhz Göygöl ərazisindən bir daha salamlayıram. Mən YouTuber Orxan Şirinli, hər birinizi xoş gördük bax təbiətin belə yam yaşıl bölgəsindən. Əziz dostlar, indi biz Dayıoğlu Xəyyam Azadovla birlikdəyik. Təbiətin qoynunda belə gözəl istirahətimizi davam etdiririk. İndi onun da Show TV tamaşaçıları üçün öz ürək sözləri var. Buyurun Xəyyam, sizi dinləyirik. Əvvəla Show TV tamaşaçılarının hamısını ürəkdən təbrik edirəm. Çox sağ olun. Mamoğlu, səni də təbrik edirəm. Sağ ol, Allah razı olsun. Yaxşı keçdiyinə görə ürəkdən səni, necə deyim, daha yuxarılarda görmək istəyirəm səni. Allah razı olsun. Göygöldən, həm Atkənddən. İndi isə sizi salamlayacağım Şəkidən. Birazdan Şəkidə görüşərik. Salam əziz dostlar, hər birinizi salamlayıram. Axşamınız xeyir olsun, artıq axşama doğru gedirik və biz yolumuzu Şəkidən saldıq. İndi biz Şəkinin giriş qapısı adlanan yerdə durmuşuq. Görək, Şəki şəhərində bizi hansı sərgüzəşlər gözləyəcək, irəliyən dəqiqələrdə siz onu da izləyə biləcəksiniz. İnşallah, Şəkidə görüşərik. Yaşı doza yüzü zavallı güler yüzü şekil.
seni çağırmam, dermazladı bu çulsa. Sen bu hirin öz yurdusa, nerede yurdu söz yurdusa. Ne seni çağırmam, dermazladı bu çulsa. Sarıfatım aldan şirin, lehçesi tuzlu çekil. Yaşı koza yüzü zaman, ay güler üzü şeki. Yaşı koza yüzü zaman, ay güler üzü şeki. Şeki şeki, yiğitler oyladı. Şeki şeki, ömrümüz övladı. Şeki şeki, yiğitler oyladı. Şeki şeki. Axşamınız xeyir əziz dostlar, hər birinizi Şəkidən salamlayıram, mənim daimi tamaşaçılarım, əziz mənim Şəkidən izləyicilərim. Bilirəm ki, Şəkidən də bizi izləyən tamaşaçılar çoxdur. Ona görə də məhz biz səfərimiz çərçivəsində bugün Azərbaycan turu çərçivəsində Şəkiyə gəldik. Gəlin, indi Şəki Xan Sarayında nələrin şahidi olacaq. Elə isə getdik. Gidilər oyulağı, şəki şəki, ömrümün övrağı. Əziz dostlar, indi biz Şəkinin çox maraqlı bir restoran kafe adlanan ərazisindəyik. Burada gəlmişik biraz dincəlməyə. İndi görək bizimkilər harda yer tapdılar. Verilən məlumata görə isə Şəki Xan Sarayı artıq bağlıdır. Saat 7-dən ora qanuna görə bağlı elan olunur. Ona görə gələn turistlər məhz 7-dən sonra oraya girə bilməzlər. Amma biz yenə istədik ki, məhz həyətinə gidək, o girə bilməsək də belə, istədik onu çəkək, yenə də sizə təqdim edək. Məhz bura gəlmişkən həmin görüntüləri də sizə göstərək. Doğrudan da Şəkinin axşamı yayın qızmar deməli günündə çox sərin keçir axşam, çünki burada dörd tərəf dağlarla əhatə olunduğuna görə məhz Şəki Xan Sarayında yaxınlığında havanın çox sərin olduğunu hiss etmək olur. Baxın, insanlar da indi bilmirəm kamerada görsənir yoxsa yox.
Çox maraqlı dincəlirlər burada. Bu da Şəki Xan Sarayı. Ancaq təəssüf ki, görə bilmirik. Hörmətli tamaşaçılar, deməli, hər nə qədər icazə verməsə də oradakı deməli, mühafizətçilər yenə də biz həmin Şəki Xan Sarayının görüntülərini götürməyə müvəffəq olduq. Düzdür, indi onları da başa düşmək olar, öz vəzifələrini yerinə yetirirlər. Amma təbii ki, biz cəhd elədik, nə qədər ki, alınmasa da cəhdimizi elədik. Bəlkə bir ümid doğar deyə. Amma çalışdığımız qədər mən siz tamaşaçılara Şəki Xan Sarayının gecə görüntüsünü çatdırdıq, əziz dostlar. İndi isə gedək biz kafeyə. Çünki gecədə artıq biz də yemək yeyək, istirahatimizi edək. Daha sonra, əgər mümkün olacaqsa, şəhərin gecə görüntüsünü də sizə göstərəcəyik. İnşallah, çalışdığımız qədər maraqlı görüntülər təqdim edəcəyik bugünkü Azərbaycan turu çərçivəsində, əziz dostlar. İzləyib, ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb, abunə olaraq bildiriş butonuna basmağı unutmayın.